İran adlanan ölkənin Ali Məhkəməsi bu yaxınlarda hər biri 9 il həbs cəzasına məhkum edilmiş və 1 ildən artıqdır ki, həbsdə saxlanılan Yeni Güney Azərbaycan Milli Oyanış Hərəkatının 5 mərkəzi komite üzvünün apellyasiya şikayətini rədd edib. Həmin məhbuslardan Yürüş Mehrəlbəlini xanımı Sona Fərəzadə, həyat yoldaşı və digər 4 məhbusun durumu haqqında mətbuata danışıb. Özü də ötən illərdə həbs və mühakimələrə məruz qalmış Güneyli müəllimə, həmçinin Həsən Ruhani hökumətinin siyasi məhbuslar və qeyri-fas toplumların hüquqları ilə bağlı verdiyi sözlər haqqında düşüncələrini də ifadə edib. Bu qeyri-insani, qeyri-hüquqi hökmdür deyə Sona Fərəzadə məhkəmənin qərarını şərh edib. Onun dediyinə görə Güneyli məhbuslar Azərbaycan toplumunun elementar hüquqları uğrunda mübarizə apardıqlarına görə cəzalandırılırlar. Yürüş Mehrəlbəyli, Ayət, Lətif Həsəni, Mahmud Fəzli, Şəhram Radmehir və Behbud Quluzadə ötən ilin iyul və avqust aylarında 28 gün aclıq aksiyası keçirmişlər. Yeni Camov təşkilatının başqanı Lətif Həsənli xanımı Ərzən Pirinin sözlərinə görə 5 məhbus sorğu-sual və mühakimə proseslərində baş verən qanunsuzluqlar, onlara qarşı çıxarılan ağır həbs cəzası, habelə apellyasiya məhkəməsində hüquqi prosedurların pozulmasına etiraz olaraq aclığa başlamışlar. Sona Fərəzadə kassasiya şikayətini məhkəmə prosedurunda yol verilmiş qanunsuzluqlara etiraz mahiyyəti daşıdığını qeyd edib. Onun sözlərinə görə kassasiya şikayəti verilən cəzanın irəli sürülən ittihamlarla mütənasib olmaması, İttihamların sənədsiz şəkildə irəli sürülməsi və məhbuslara müdafiə üçün yetərli zaman verilməməsi kimi xüsuslara əsaslanaraq hazırlanmışdır. Ötən il aclıq aksiyasına başladıqları zaman Təbrizdən Kərəcin Rəcaişəhr zindanına sürgün edilən yeni camoh liderləri son zamanlarda təkrar Təbriz zindanına köçürülüblər. Sonra xanımın sözlərinə görə məhbusların Təbrizə köçürülməsi Təbrizə yaxın bölgələrdə yaşayan ailələr üçün yaxşı xəbər olub. Ancaq məhbuslardan biri Lətif Həsəninin ailəsi Kərəc şəhərində yaşayır və indiki şərait onlar üçün çətin olacaqdır. Burada ibtidai hüquqları belə danırlar. Ana dili öyrənməyi təhlükəli hesab edirlər. Bu adamlar həmin ibtidai haqlar uğrunda çalışırlar. Bu qeyri-insani hökmüdür. Sona Fərəzadə həmçinin prezident Həsən Ruhani'nin siyasi məhbusların durumu və qeyri-fars etnik qrupların hüquqlarına dair verdiyi sözlər, eləcə də İranın qeyri-fars etnik qruplar və dini azlıqlarla bağlı məsələlər üzrə prezidentin yardımcısı Əli Yunisinin bu yaxınlarda ana dillərinin tədrisi haqqında söhbətləri ilə bağlı öz düşüncələrini də dilə gətirib. Bu vədlərin ümumiyyətlə səmimi olmadığını inanan Fərəzadənin dediklərinə görə Əli Yunisinin vəzifəsi qeyri-fars etnik qrupların məsələləri ilə əlaqəli olsa da, bu həmin cəmiyyətlərin haqlarını müdafiə etdikləri üçün 9 il həbsə məhkum olunmuş fəalların ailələrinin sözlərini eşitməyə heç də hazır olmur. Sonda Sona xanım kiçik oğlu Tatarın atası üçün çox darıxdığını söyləyib. Tatarın atasına çox ehtiyacı var. O çox darıxır.